Qərb sponsorları münaqişədə iştirak etmək üçün muzdullar topladığını gizlətmirlər. Onlar bunu beynəlxalq hüququn bütün normalarına məhəl qoymadan açıq şəkildə edirlər. Əgər Donbas xalqına könüllü kimi xüsusən də pulsuz yardım etmək istəyənlərin olduğunu görsəz, onların arzularını yerinə yetirməli və döyüş bölgəsinə çatmalarına kömək etməliyik. İkincisi, silahların xüsusən də Rusiya ordusunun əlinə keçən qərb istehsal olan silahların tədarükünə gəldikdə, əlbəttə ki, mən onların Luqansk və Donetsk Xalq Respublikalarının hərbi hissələrinə verilməsinin mümkünlüyünü dəstəkləyirəm.